Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi bloger Qabil Türkoğlu sizlərlə canlı yayımdayam. Bildiyiniz kimi bu yayım 2 saata qədər, saat yarım 2 saata qədər sürəcək. Dalınca Bakı vaxtından 23:00-da TikTok'da canlı yayımız olacaq. Bilirsiniz de TikTok'da canlı yayım ancaq izlediğiniz canlı yayım olur. Yani orada canlı yayım videosu kalmır. Yüklenen video, kısa videolar yüklenir ama o kalır. Ancaq canlı yayım videosu kalmır. Ona göre değerli həmvətənlərim, değerli soydaşlarım, canlı yayımı orada da izlemeyiniz, destek vermeyiniz vacibdir. Keçək başka meselelere. Bugün söhbətimiz neden olacak? Axı biz bu YouTube'da neden danışacağız? Kimle danışacağız, kimi barmaqlayacağız. Gəlin baxaq, bugün burada nədən danışacağız biz. Getdik. Deməli, dəyərli vətənlərim, bugün nədən danışacağız? Hazırsınızsa başlayaq. Deməli, hazırsınızsa başlayaq. Biz nədən danışacağız? Xalqı necə zəhərləyirlər? İlham Əliyevin ətrafından mənə gələn məlumatdır. Xalqı necə zəhərləyirlər? Bununla danışacağıq. İkinci. İlham Əliyev təcili pullarını ölkədən çıxardır. İlham Əliyev təcili pullarını ölkədən çıxardır. Hər halda sonu gəlibdir. O barədə məlumat verəcəm sizə. Üçüncü. Banditizm Əbülfətin TikTokerleri, banditizm, Əbülfətin TikTokerleri bunlardan deyəcəm. Dalıncaq, değerli vətənlərim, değerli soydaşlarım, bu neydir atıblar mənə? Telefondan tarım ailəsi çıxdı. Sicil Erzanın kırılmış telefondan terim ailəsi çıxdı. Terim ailəsi. Sicil, baxaraq buna hər halda. Baxa görə nə idi bu elə? Baxa. Deməli, baxım görüm nə idi. Fatih Portakalın bir videosunu attılar mənə. Bir hafta sonra duruşma var. Türkiye tarihinin büyük dolandırıcılıklarından filan bahsediyor. Dolandırıcılık olayından bahsediyoruz. Neyse, o şimdi dolandırıcının telefonundan hamısı bir Erdoğan'a da toxunacağım. Xahişim, bugün burada elə bir iğnə vuracağım ki, Türkiye yaltaq götə girən şərəfsiz Türkiye mediasına. Bəli. Türkiye'de o YouTuberler zadı diyebilmeden bir iki de kanal var. Sözcü televiziyası ve deyəsən Fokus Haber'de bir iki aparıcı var. Onlara aid etmirəm. Ama kalanı oğraşdı, oruzbodu, götə girəndi, şərəfsizdi, Erdoğan'ın yamyamıları, tulalarıdır. Bugünkü gündə neyinki Türkiye? Azad media adına ləkədi, alçaq yığını alçaq, köpək uşağı, it köpək uşağı. Deyirəm mən onlara. Çünki başlayıblar, hamısı yayırlar. Kosmonavt, kosmonavt, nə bilim, Türkiyənin deməli, ilk Türk kosmonavt, nə bilim nə, çındır yığını çındır, şərəfsiz yığını şərəfsiz, uğraş yığını uğraş. Və o Qazaxıstandan, Azərbaycandan, Qırğızistandan qalxan kosmonavtlar, Türk deyil idim, alçaq yığını, qoy onları göstərim mən. Bu əziz tamaşaçılara şərəfsiz barmaq o elə Zəki bəy gəlsin, Zəki bəy axsaqqal gəlsin deyir, mıx üstündə otur, axsaqqal yerdə oturma, o Zəki bəy gəlsin. Ay salam əleyküm, gözəl insan, gözəl axsaqqal. Əssalamu əleykum və rəhmətullahi bərəkətim. Həqiqətən gün çox bizim olduqca ağır. Zəki bəy əzəsi gəlirmi dəyərli həmətənlər? Gəlirmi səsim? Gəlir. Buyurun. Yani bu günleri həqiqətən də bizim çox belə ağır bir günümüzdür. Nəyə görə? Çünki ona görə ki 20 yanvardır bu günleri. Gərək hər birimiz başa düşməliyik ki 20 yanvar nə deməkdir? Çünki bu bizim gözümüzün qabağında olan işlərdir. Rus şovinist, siyanist. Yani anlayışında olan Rus şovinist imperiyası Azerbaycan xalqına, Azerbaycan dövlətinə, dövlətçiliyinə vurduğu büyük bir zərbədir. Və bu zərbədə
həm 1918-ci ildə, həm də 1920-ci ildə, yəni 1918-ci ildə, 20-ci ildə, yəni mart ayında, burada isə 20 yanvar ayında bizə böyük bir hücum, təcavüz və böyük bir qurbanlar verdik. Həqiqətən, çünki bu bizim gözümüzün qabağında olubdu. Nə qədər insanların ölümü, vurulması, güllənin yağış kimi yağması, özü də ki, qığılcım kimi, yəni ki, mən bunların şahidiyəm, bu mübarizənin də içində olmuşam və başımıza gələn oyunlar çox ağır olubdu. Ona görə də biz Allahdan diləyək ki, Allah bütün Azərbaycanın milli istiqlalı uğrunda dünyasını dəyişmişləri Allah rəhmət eləsin, torpaqları nurla dolsun və onları heç vaxt unutmayaq biz. Heç bir vaxtda unudulası deyil. Və indiyənə zəndə bu mücadilə davam edir Rus şovinist imperiyasına qarşı, onların tulalarına qarşı, o alçaqlara qarşı. Odur ki, mücadilə aparanların daim başının üstündə Allahın nəzəri olsun, Allahın köməyi olsun, düzgün yol görək və düzgün yolla da bu mücadiləni eləyib başa çatdıra bilək hamımız. Həqiqətən mən bunu deyirəm sizə ki, heç kim ruhdan düşməsin. Moderatorlara da təşəkkür edirik ki, sağ olsunlar, qoymurlar ki, burada trollar istədiklərini yazsınlar. Buyur, Qabil, Allah saxlamış. Buyur. Zəki bəy, çox sağ ol, var ol, gözəl dediniz. Deməli, dəyərlən vətənlərimə istəyirəm ki, mən bir Türkiyə mediasına bir müraciət eləyəm. Onu da siz hamınız bacardığınız qədər paylaşasınız, Türkiyə mediasına atasınız. Başlayaq. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, biz türküyük. Özü də o türklərin köküyük. Babasıyıq. Dədəsiyik. Düpbədüz. Düpbədüz. Dəyərli həmvətənlərim, 4-6 əsrdə Osmanlı kimi bir imperiya 4-6 dənə nəfər ərəbi türk eləyənmədilər. Ancaq bu geri zəkalı Erdoğan heç bir təhsil olmayan, Erdoğan sadəcə imamətik kursunu qutaran, Erdoğan Türkiyənin 30%-ni ərəb elədi. İlham Əliyev, erməni İlham Əliyev qardaşı ilə bir yerdə, indi hamı bilir. Kom, həbibi, həbibi, seks. Artıq qızlarımız başlayıb ərəb dilini oxumağa. Bugün mən baxdım, Türkiyə mediası dönəndən bəri hay vurub ki, bəs ilk kosmonavt türk. Uzaya şeyə qalxdı, kosmosa qalxdı, aya qalxdı. Barmaqdan əmələ gələnlər, cibriyyətsizlər, xasiyyətsizlər, uruz bu çocukları, şərəfsizlər, barmaqdan əmələ gələnlər. Siz ola bilər özünüzü türk hesab eləmirsiniz, bəlkə də. Siz Erdoğanın qara propagandasını aparırsınız. Siz dilinizi soxubsunuz Erdoğanın o bürüşük götünə, onu belə-belə dilinizlə təmizləməklə məşğulsunuz. Ola bilər ki, sizin indiyə kimi gəlmiş keçmiş bu kosmosa qalxan, deməli, bu türklərlə xəbəriniz yoxdur, eləmi? Türkiyə mediası bütün günü bir foto paylaşır. Güyə ki, deməli, bunlar aya qalxdı, uzaya qalxdı, ilk türk. Amma bilmirlər ki, hələ 1987-ci ildə Musa Manarov deməli qalxmışdı kosmosa aya. Bundan başqa bu şərəfsizlər ya özləri türk deyil, ya da bizi türk hesab eləmirlər. Baxın, 1962-ci ildə Andriyan Nikolayev çavuş türküdür. Baxın, çavuş türkü, türkdür. Andriyan Nikolayev, çavuş türkü, 1962-ci ildə qalxıbdı, dəyərlən vətənlərim, uzaya. Deməli, kosmosa çıxıb. Dalından kosmosa kim çıxıbdı? Baxaq. Togat Abubakirov, 1991-ci ildə Toktar Abubakirov, baxın. Toktar Abubakirov, Kazakistan türküdür. 91-ci ildə qalxıbdı kosmosa. Dalınca Talqat Musabayev. Musabayev. Yazılan Musabayev. 1994-cü ildə bu da Kazakistan türküdür. Baxın.
Dalınca qoy bunu belə göstərim, sifətini yaxşı görəsiniz. Baxın, Kazakistan türkü. Çıxdı neçənci ildə? 94-cü ildə. Dalınca, baxaq. Aydın Ayınbetov. 2015-ci ildə Aydın Ayınbetov. Türkdür. Türklüyünlə də fəxr eləyənlərdəndir. Aydın Ayınbetov. 2015-ci ildə çıxdı kosmosa. Dalınca Alper Gezeravçı. Avçı familiyaları çoxdur Türkiyə. Gezeravçı. Yəni Gezeravçı. Alper Gezeravçı 2024-də deyir Türkiyəcə. O da budur da. Bunu da reklam edirlər. Alper Gezeravçı. Bax indi bunu reklam edirlər. İlk Türk uzaya çıxdı. Alper Gezeravçı. Babu. Ancaq buna qədər görün nə qədər Türklər görün uzaya çıxıblar. Hələ Musa kişi də çıxıb uzaya. Nədir bunlar? Neynəmək istəyirlər bunlar? Nə qədər Erdoğan kötü yalayan olacaqsınız? Ay şərəfsizlər. Ay Erdoğan ilk ampulu icad eləyən AK Parti oldu. Ay nə bilim suyu o buldu, nə bilim ilk havalimanı o tikdi, nə bilim o buzdolabını o çıxartdı. Bəstirində Erdoğanlar, İlham Əliyevlər, bu diktatorlar gəldi gedərdi. Ancaq sizin şərəfsizliyiniz, əclaflığınız tarixə düşəcək. Baxın, Türkiyədə nə qədər qazetəçilər var, nə qədər media işçiləri var. Bu gün də onları sevirik, onları izləyirik. Dəyərli vətənlərim. Ancaq indi elə bir vəziyyət gəlib ki, ancaq şərəfsizlər orada danışırlar. Başqa heç kim yox. İlk Türk kosmosa çıxdı. Hələ bunun çirkin tərəfini bilirsinizmi siz? Hələ bunun çirkin tərəfi odur ki, sanki elə reklam eləyirlər ki, sanki İlham Əliyev iki əskərim, götü poxlu əskərimizə görə heç bir qəhrəmanlıq eləməyən, sərsəm tula kimi gedib erməniyə azıb ilişən, əslində həm əskərin gerizəkalılığı, həm də kompasdan təmin edilməməsi rejimin, necə deyərlər, ordunun pulunu yeməsindən dolayı əskər gedir, götü poxlu iki dənə əskərimiz əsir düşür düşmənə və ona görə 4 polkovnik, 4 mayor, 4-5 dənə də kapitan, baş leytinant verirlər. Bir iki götü poxlu əskərimizə görə İlham Əliyev seçim kampaniyası aparır. Baxın deyərli əmədələrim, bu laf buna bənzədir ha. Elə də bir reklam edirlər ki, sanki Erdoğan götündən uzay maşını buraxmışdı. Uzay maşını Erdoğan icad eləyibdi. Hani o qaldırdı, Erdoğanın icad elədiyi maşın bunları kosmosa qaldırdı. Nə danışırsınız? Və orasını deyirsiniz. Orasını yam-yam, yaltaq-yaltaq, şərəfsizcə orasını paylaşırsınız. Bəs orasını niyə paylaşmırsınız ki, 55 milyon Amerikan şirkətlərinə veribdi Erdoğan onu qaldırmaq üçün uzaya? Ha? 55 milyon dollar Amerikan şirkətinə ötürüblər. Hani Türkiyənin bu vəziyyətində, Azərbaycandakı kimi orada da o şəhid oldu çoxsaylı əskərlər. Bu yaxın günlərdə evlərinə baxdıq, uçuq, sökük evləri, ac valideynləri var. Nədən onlara yardım eləmədilər? O 55 milyonu onlara yardım eləmədilər, ha? Bu artıq birinci türk deyil axı. Bu artıq 6-cı yoxsa 7-ci türkdür uzaya qalxan. Hələ o əvvəl qalxanların da genini yoxlasaq, mənim dədələrimdən, babalarımdan əmələ gələn tör töküntülərdir çox əksəriyyəti. Türkün qayırmadığı demək mi qalıbdır? Neysə, deməli dəyərli vətənlərim, dəyərli soydaşlarım, doğrudan da adam dəhşətə gəlir. Başlayıblar, Zəki bəy, bu barədə nəsə bir şey demək istəyirsiniz mi? Mən zəhər bu barədə onu deyərdim, o sözün qüvvəsini ki, həqiqətən də bütün Rusiyanın, yəni ki, götürsə əgər 300 il həqiqətən də saklar skiflər, yəni bizim ulu əcdadlarımız, 300 il bunlar. Skiflər bizim əcdadımız da. Sağ ol. 300 ildəki Manqol Tatarlar 900 il bu ərazidə bizim ulu babalarımız at saxıb. 900 il özdəki qadınsız gediblər. Təsəvvüzə gətir 900 il hər bir kişi 20 il at saxıb orada. Bu 20 il də bu nəyini etdi? Ona görə də bax
Gumilov'un yazısında bu çok özünü, çok özel tapır özünü. Zeki Bey, özüm ölüm yani. Ya Bahçeli. Vallahi billahi deyirəm. O Sikiflər tayfası kimiydisi, elə onun rəhbəri, padişahı deyək, rəhbəri deyək, elə o qabil kimi adam olub. Bəlkə də mənim ulu babam da oranın. Həmən inan ki, o elə, elə hər kəsi Sikif çevirirmiş, deyilə Sikiflər qoyub adını. Sikiflər tayfası, Sikiflər. Vəssalam. Yani bu bizik, bizim ulu əcdadlarımızdır Sikiflər. Yani hər bilmək istəyirsən. Elə bir ki, bizim babalarımız Sikiflərin tayfasının rəhbəri olubdu. Bu İlham Əliyevinki də Sikilənlər tayfasının rəhbəri olubdu. O indi-evropeyistdi, indi-evropeyistdi. Ona görə bizə qarşı. Yani yenə deyirəm, 300 il, 900 il, bu bütün dünya tarixinə də məlumdur. Hamısı da bunu gözəl bilirlər ki, həqiqətən hər bir döyüşçü də ki, 20 il döyüşdə olmalı idi. Və bu da gətirib çıxartıb 9 ilə. Ona görə də heç kim yəni başa düşməsin ki, Qumilovun yenə deyirəm, yazısında da bu özünü göstərir ki, həqiqətən də bizdə olan enerji keçib ruslara, uşaqlar ki, qalıb onlarda döydü, bax elərsinə. Odur ki, hələ Qabilin sözünün qüvvəsi, onu dediyim ki, 40 ildən yuxarı Sovet İmperiyasının kosmik idarəsini idarə edən Bakılı balası Azərbaycanlı adı yadımdan çıxıb, düzdür, ensiklopediyada da yazılıb bu. Yəni o idarə edibdi, həddindən artıq. Yəni ki, onu da türklər idarə edibdi, elə belə deyil. Çünki ən buran raketini də kosmika uçmağa bizim Azərbaycanlı alimimiz düzəldibdi. Yəni Rusların başları elə deyil idi. Bunu bütün Rusiyanın yani bütün yeni texnologiyasını həyata keçirdən əsasən Azərbaycan alimləri olubdur, bir də Yahudi alimləri olubdur, əsasən. Yani Arsoz Enksilpeziyadan bunu görəsiniz. Yani bir çox texnologiyaları bizim alimlər düzəldi, bir də Yahudi alimləri düzəldi. Rusların özləri isə belə bir şey, Rusların intihası qoydular başda idarə etməyə. Necə ki, qoydular idarə etməyə 20 yanvarı bizim başımıza oynaşdılar və nə qədər bizim insanlarımız dünyasını dəyişdi. Həmişə bizim milli istiqlalımızın başının üstündə Rus şovinist imperiyası durubdur. Ona görə də biz bunu gərək unutmayaq, yaddan çıxartmayaq. Bu çox ağır bir, həqiqətən də yada salınan bir şeydir. Həqiqətən ürək ağrısı verir. Çünki bunları biz gözümüzlə görmüşük, bunun içərisində olmuşuq. Və burada Vəzirovun da böyük rolu olubdur. Yəni Heydər Əliyevin də əsasən. Niyə? Çünki Vəzirov bir çox sualların cavabını cavabsız qoydu, özü ilə o dünyaya apardı. Həqiqətən də o demədi bunların çoxsuna, açmadı. Məsəl üçün, ümidvaram ki, bu barədə Cəmil Həsənli bir tarixçi kimi bir çox söhbətləri açıb qoyar ortalığa. Amma biz yaxşı bildik ki, məktublar da var idi, əmirlər də var idi Heydər Görbəgör tərəfindən 20 yanvarın həyata keçməsində. Ən böyük onun iştirakı var idi burada. Və Əbülfəz Elçi bəyin ətrafında olanlar da bunu yaxşı bilirdi. Əsasən bir Etibar Məmmədov, isə Qəmbərov. Bunlar çox yaxşı bilirdilər, çünki bunlar Palyaniçkanın birbaşa tələbələri olub. Birbaşa tələbələri olub. Yəni, bunu anlamaq lazımdır ki, yəni ki, bu nəyə görə bunlar susurlar bugünkü günəcən, bu sirri açıb qoymurlar ortalığa ki, Moskvada bunları necə zabirvavat ediblər və necə 20 yanvarı Heydər Əliyev həyata keçirdi. Bu ağır bir zərbədir, çünki həqiqətən də Azərbaycanımızı bugünkü günəcən PPK-nın Yezdi Kürt komandası idarə edir. Bunu başa düşmək lazım, bu Rus şovinist yəni ideologiyasını Azərbaycanda saxlayırlar. Siz bir baxın da, əgər Rus dilində Putin 4 saat çıxış edirsə, nəyə görə bunu Pakistan dilində vermirsən? Pakistan dilində verərdin, deyilə Pakistan da Premier Ministri çıxış edirdi, deyilə öz dilində və yaxud necə deyərlər, Türkiyədən gələn müəyyən kağızları niyə siz sənədləri tərcümə elətdirirsiniz, çıxartırsınız? Elə onu da türk dilində verin də, türklərin dilində də. Və yaxud alman dilində verərdiniz, deyil o verdişləri. Türk çoxları alman dilini bilir, ingilis dilində verərdiniz. Nəyə görə iminlər rus dilində verirsiniz siz bunları? Və nəyə görə indiyənəcən də 20 yanvar məsələsi gələndə həmişə onun qabağını alırsınız, çalışırsınız ki, unutdurasınız. Necə ki, 20-ci ildə olan haqq-hesabları unutdurdunuz. İndi də çalışırsınız, bunu unutdurarsınız. Çünki siz rusların köpəyisiniz, tulasısınız. Ona görə bu işləri görürsünüz. Odur ki, bu çox belə olduqca belə acınacaqlı bir söhbətdir. Olduqca bir çox belə çətin söhbətdir. Məncə burada dünya xəbərlərindən onu demək istərdim ki, Pakistan hava qüvvələrinin imkanlarını artırmaq və gücləndirmək üçün
Çin qırıcı təyyarələrini almağa planlaşdırır. Yəni bu təyyarələr ki FH-31-dir. Olduqca çox belə, yəni ki güclü təyyarələrdir bunlar. Axırıncı modifikasiyasına görə müəyyən yəni işlənilən şeylərinə görə olduqca çox yaxşı təyyarədir. İndi bunu həyata keçirdəcək, keçirməyəcək əlbəttə ki onların öz şəxsi işləridir bu. Yəni ki biz bilməliyik bunu. Almaniyada da sözüm var qabil. Çox üzr istəyirəm, reklam verim mən. Reklam bəli, verim. Bəli, buyur. Gələn vətənlərim, reklam verim bircə dəqiqə. Çox üzr istəyirəm. Çox gözəl xəbərlər verirsiniz. Hiç kəsmək istəmirdim sözü. Yox, yox, yo, lazımsa mütləq digərəm. Sürətdən qalxmır. Ona görə dəyərli dostlar, dəyərli həmvətənlərim, birazdan TikTok-a aid xəbərlərim var, dəhşətli xəbərlərim var. Həm tələbələrdən danışaq, bu yayımdan sonra TikTok kanalımızda, kanalı yəqin ki tanıyırsınız da hamınız, daha ehtiyac yoxdur. Tanımırsa adminlər burada linki paylaşacaq. TikTok kanalımızda dəhşətli xəbərlər verəcəyəm, Avropa təhsilindən danışacağam. Sonra yetim Sabiri tutulma səbəbini az öncə öyrəndim, birbaşa Banda Delin əməkdaşlarınla əlbir olan adamlarımız öyrəndi. Onu verəcəm. Başqa xəbərlər var, dəhşətli xəbərlər o TikTok-a aiddir. Amma burada nə xəbərlər verəcəyəm? Burada, deməli, ola bilər bu videonu yaydım, mənə indi yatdı, tanıdığım adamdır. Qabil qardaş, elə bir video əlimdə var ki, 1000 dollar verdilər, vermədim, verəcəm sənə. Damlanın qızının ifşa videosudur, porno videosudur. Sənə atım onu bir paylaş. Mən də... qağa, at onu bir də nə deyəsiydim sənə, o damlanın qızı ərdədir, ərdə döyür, nə bilim nədir, nə ətraflı yaz, məsləhətsə paylaşacağım. Deməli, dəyərli əməkdaşlarım, damlanı videosunu paylaşmaq üçün damlanı məmurlarla əlaqələndirmək lazımdır. Getdik, dəyərli əməkdaşlarım, çox önəmli xəbərlərdən biri, dəhşətli xəbərlərdən biri, can talışlarımın avantqardı, can Ərçivana polis baskın edibdi bir neçə saat bundan qabaq. Polis baskın edibdi bir neçə saat bundan qabaq. Nəyə görə edibdi? İlham Əliyev niyə belə göstəriş verdi? Ərçivanda cəmatın ov tüfənglərini yığdılar. Cəmatın igid balalarını tutdular Ərçivanda. İndi Ərçivandan birbaşa əlaqə saxlayacaq. Ərçivandan xəbərlər verəcəm sizə. Çox dəhşətlidir. Əziz əmətənlərim, dəyərli soydaşlarım, bundan başqa sizə biraz məntiqə əsaslar da atıblar bura. Hacı Məmmədov, Hacı Məmmədov, Hacı Məmmədov, Hacı Məmmədov. Hacı Məmmədov necə gözəl insan olubdur. Sadəcə o cinayətlərin heç birinə xəbər olmayıb. Onun adına yazılan cinayətlərin hamısını Heydər Əliyevin göstərişindən Bəylər Əyyubov törətdiribdir. Bunu indi birbaşa Hacı Məmmədovun dostunun dilindən eşidəcəyik. Əziz əmətənlərim, çox dəhşətli faktlar var. Çox dəhşətli bunu sizə çatdıracağam. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bundan başqa, deməli, Əbülfətr Rzayevin TikTokerləri, Əbülfətr Rzayev banditizmlə bağlı xəbərlər var. Bu barədə xəbərləri sizə çatdıracağam. Xalqı necə zəhərləyirlər, onu çatdıracağam. Yadınızdadırmı, mən o vaxtı kolonkalar söhbət eləmişdim. Suların başına kolonkalar quraşdırdılar, mənası nə idi? İndi mənasını görürsünüz. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, xalqı necə zəhərləyirlər, bravo ilə, su ilə, onu deyəcəm təkrar. Bu çox önəmli bir şeydir. Əsas sağlamlığımızdır. Hökuməti dəyişmək asandır. Ancaq xəstə cəmiyyəti idarə eləmək çox çətindir. Ona görə dəyərli vətənlərim, dəyərli soydaşlarım, xahiş edirəm sizlərdən bu yayımı bəyənin, paylaşın və insanlar hər şeydən xəbər tutsun. Deməli, İlham Əliyev təcili pullarını ölkədən çıxardır, təcili, faktlar, subutlar qoyacam, hansı ki, kim istəsə maraqlana bilər, qabil yalan demir. Sonra banditizm, Əbülfətin TikTok və s. burada xəbərlər var, indi mən onların detallarına girmək istəmirəm, dəyərli həmvətənlərim, burada dəhşətli xəbərlər var, onları sizə çatdıracağam və bu arada... Dədə Qorqud, Saatlı rayon Dədə Qorqud sakini, Saatlı rayon Dədə Qorqud sakini, Qarabağ qazisi, Cizir, Əlil, veteran, Qarabağ qazisi, Abbasov Cavanşir İmanqulu oğlu, hansı ki hər dəfə çıxıb burada prezidentə signal verirdi, ha, bizim efirə çıxırdı, ha, çox vaxtda görüntülü danışırdı, ha.
Hemen adam prezidente deyir, ama signal ver. Onu signal yok, onu arvadının uşağının ağzına vermek lazım. Bir başa, bilirsiniz, bak bunu deyirəm. İlham Əliyevin bir rejimin bir şeyi var. Necə deyərlər? Bir psixologiyası deyim, bir əməli deyim. Medyaya bir dəfə çıxan adamı, medyaya bir dəfə çıxan adamı İlham Əliyevin icazəsi olmadan Əliyev ailəsinin iki dodağının, onlarda Mehribanda 4 dənə dodaqdı, ikisi yuxarıda, ikisi aşağıda. Amma İlham Əliyev də 2 dənə dodaqdı. Əliyevlərin ya Mehribanın 2 dodağının ya İlham Əliyevin 2 dodağının arasından həbs elə sözü çıxmasa mediyaya bizi dəfə çıxan adamı heç kim həbs eləyə bilməz. Deməli, bizim efrimizə daimi qoşulan Qarabağ qazisi, Saatlı rayonu Dədə Qorqud kənd sakini Abbasov Gizir, Abbasov Cavanşir İmamquluoğlu birbaşa İlham Əliyevin İcazə alıblar, İlham Əliyevin göstərişinlə, icra başına mayına olur, katyola pul yığa bilmirik, hesabları göndərəmirik, hər yerdən çəkir, yayınlayır, İlham da deyib, davay, basın içəri. Həmən adamı Bakıdan gələn qara maskalılar tutdu, apardı. Ki, rayon polisi tuta bilmirdi, ha. Birbaşa İlham Əliyev, birisi de icra başçısı, bəylər qoydurur ora, İlham qoydurur ora. Hesabı ver, kitabı ver. Polis rəisinin öz hesabı var, prokurorun öz hesabı. Məhkəmənin öz hesabı, başçının öz hesabı. Bu da çıxıb hər dəfə deyirdi ki, bu bunu eləyir, o bunu eləyir. Nəticədə nə oldu? Basmadılar, basmadılar, biraz qorxubdular sağdan, soldan, ora, bura, media çıxır, media tanıyır, İlham bilir. Prezidentə qədər bu adamın səsini eşidibdi. A, nə oldu? İlham Əliyev göstəriş verdi, sonra rahatçılıqla tutdular, həbs elədilər. Kəndə töküldü maskallar, qara maskallar, tutdular, həbs elədilər. Vəssalam. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, mən hər dəfə danışacağam və Saatlı rayonunun polis rəisi, Saatlı rayonunun icra başçısı haqqında nə məlumatlar bilirsiniz mənə atın. Üstəlik də dost tanışlara da deyəcəm o rayonu hədəf alsınlar. Əyri qoyub düz qayıracağam Saatlı rayonunun başında duran dövlət cırıqlarını, yəni məmurlarını. Deməli, dəyərli vətənlərim, bundan başqa deyəcəksə qabil, belə heylə, bu qədər də olmaz axı, prezident belə də uğraşdıq eləməz axı. Prezident belə də barmaqdan əmələ gələn deyil, axı ən azından daşşaq qırxan Əlirzanın yetimçəsidir bu. Yox, qardaşlar, yanlışa yol verməyin. Baxın, Dilarə xanım da paylaşdı. Dilarə xanım bilirsiniz də, xalq cəbhəsində bay eləyib, indi adıyırda qərarlaşan Dilarə xanım. Dilarə xanım yaxşı xanımdır, çox istəyirəm onu arada bir xətirmə dəysə də. Arada bir xətirmə dəysə də, hansı ki, Ərəstunuz adı prezident namizədi kim paylaşdı? Ona görə Dilarə xanım biraz da yaşlaşıb, arada bir immuniteti zəif adamlara virus tez yapışır. Arada bir Dilarə xanımın iğnəsini vuracağım ki, necə deyərlər, vaksinini vuracağım iğnəsini. İğnə çox yoğun olmayacaq, nəzik iğnə olacaq. Ağlı başına gəlsin, çaşmasın. Və dəyərli vətənlərim, baxın, Dilarə xanım deməli, bilirsinizmi, insanlar qabil haqqı deyir, qabil düz deyir, qabil... Ancaq insanlar bilir ki, mən haqqı deyirəm. Sadəcə orada sağa sola 5 qəpik, 3 qəpik marağına görə ki, ana da məcburdur hərəkət. Hərəkət deyəndə ki, mənim hədəfimə gəlir. Ya hansı şantaj olan. Baxın, bu xanımı görürsünüz də Dilarə xanım da paylaşıb. Baxın, 7 uşaq anası, bir uşaq da ki, hamilədir. 8-ci də gəlir, yoldadır. 7 uşaq anası, 8-ci də yoldadır, gəlir. Ermənistanda olsa hansı imtiyazlar alardı bu ana? Gürcüstanda olsa hansı imtiyazlara malik olardı bu ana? Almanya'da Rusya'da olsa... Hala, Rusya'da necə gördün, nə olardı? Rusya'da hansı imtiyazlara malik olardı bu ana? Almanya'da hansı... Karoçi, Azərbaycandan başqa bu ana Afrika'da da olsa bunu çiğinlərində gəzdirərdilər belə. Ancaq, baxın, bu ana sadəcə danışdığına görə bunu da töküldülər, maskalılar apardı. Dərd orasıdır ki, uşağı da xəstə qaldı banisədə. Baxın ha, bu videoya görə bunu da İlham Əliyev apartdırdı. Baxın, gündə prezident aparatının qabağında yatıb dururdu. Baxın buna. Burada üzümü tuturam. Mehriban Əliyev sənə. Ay Mehriban Əliyev, sən də mənə kimi anasın. Xahiş edirəm Mehriban Əliyev. Bəs də bu insanlara zövüm edəm. Sən balalarda istəyən kimi, sən nəvələrdə istəyən kimi mən də balamı istəyirəm. Yanır ürəyim Mehriban Əliyev. Allah yandırsın, yanır ürəyim. Balam gözümün qabağında ölür. Niyə zülüm edirsiniz bizə? Niyə zülüm edirsiniz Mehriban Əliyev üçün bizə? Bax,
Balamın vaziyetine bak. Ağzı vaziyette. Bak. Bu cümle bak. Bu cümle bak bak bak. Ağzı vaziyette balık. Kıpkırmızı şıp. Kıpkırmızı şıp. Ben getirmişim evladımı buraya. İstediği sistemi yoktu. Kızı madde değilim, madceliyim burada. Değil ki bizim değil. Burada değil, dermanlarımız yok. Yani resim yazı verip 48 manattı. Gelip dermanları özüm almışım. Ne acaba annesi adı bas burada? Niye Mehriban Ali devlet hastahanasıdır? Tipi sigortadır. Hadi bakalım tipi sigorta. Zengelenmişim 815'e. Müracaat edilmişim. Karşılayacağım sizden demişim. Ben uşağımı getirmişim, soyuldan ben bu hastanede yatabildim. Şimdi baş hekimin otağından bu boyda deşiği açılıp yağış bile çağırdı. Remonsuzdu, teze hastanede. Hekimin otağına bile bu boyda göğden deşiği açılıp yağış dökülür. Teze hastanayı, teze. Tikilip hastanede, teze hastanenin şeraiti mi benim? Bu ne var? Teze hastanaya bakın hanım bile. Divarlar da çürüyüp dökülürdü. Teze tikili bak. İstilik sistemi yoktu. Aa kardeş, o soyuktan adam. Adam orada soyuktan öler bak. Burada bir şey var idi yaxşı. Ben de hastayım. Yolumu da gördünüz. Demeli değerli Zeki Bey, değerli Hemet Hanım. Bu ne beladı düşmüş ya. Allah, Allah, Allah. Bu ne beladı ay Zeki Bey. Böyük beladı. Ay Hemet Hanım, reklamlarımızdan da gördüğünüz gibi haberlerimiz güzeldi. Güzel haberler vereceğim size. Hələ bu yayımdan sonra TikTok'da dəhşət olacaq. Qaldı 20 yanvar. 20 yanvar barədə mən baş sağlığımı vermişəm. TikTok'da çıxırda yayım elədim. Bugün 20 yanvardır. Yenə də burada Allah'tan bütün Azərbaycan torpaqları uğrunda şəhid olan hər bir vətən evladına Allah'tan rəhmət dilirik. Yaxınlarına baş sağlığı dilirik. Onların ruhu şad olsun. İlahi. Deməli, dəyərli həmvətənlərim, nə yazıqlar olsun ki, İlham Əliyev, Elçi Bey, Keçi Bey deyirdilər də ona, bu da, nəsə, İlham Elçi Bey, Keçi Bey, nə bilim o, Keçi Bey, sonra nə idi o? İlham Əliyev, Heydər Əliyev, Heydər Əliyevin tələbəsi Keçi Bey, Keçi Beyin atası Heydər Əliyevin mavini, Bolşeviklərin, Daşnakistanın adamı, hansı ki, Fransada gömüblə, hər nə poxsa bu tayfanın müharibə oyunlarından balalarımızı qurban verdik. Bu şəhid olan balaların and olsun ki Rəbbimə, bu şəhid olan balaların 90%-dən çoxu Elçi bəy Heydər Əliyev oyunlarına görədir. Ermənistanı ya Azərbaycanı geri oturtmaq oyunlarına görədir. Yəni Rusun barmağı Keçi bəyin də götündə olub Heydər Əliyevində. İnanın ki, anamızın donbalıq qayrılmasına, anamızı mələdirlər, bunun hamısının mənbəyi o Keçi bəydən başlayır. Allah ona lənət eləsin. Allah ona lənət eləsin. Mən deyirəm, bir zaman gələcək siz mənə ola bilər bu danışığımı xoşlamasanız da, gələcəkdə arxivlər açılanda siz 10 dəfə deyəcəksiniz Allah ona lənət eləsin. Məndən də çox deyəcəksiniz. Necə ki, mən Ərəstunu hədəf alıram, bəziləri deyir, yox, bax, yaxşı adamdır, sonra görürsün, hökumətin adamıdır. Necə ki, mən qurbanı hədəf alıram, məni hədəf alırsınız, görürsün, hökumətin adamıdır. Necə ki, Tural Abbasılana müxalifət partiyası eləmək istəyirlər, mən hədəf alıram, sonra görürsün, qabil haqlı çıxdı, qabil haqlı çıxdı, qabil haqlı çıxdı. Və indi də deyirəm sizə, vaxt gələcək, hamınız siz Keçi bəyi məndən çox söyəcəksiniz. Allah ona lənət eləsin. O gün də çıxıbdı, deyən Zəki bəy atmışdı mənə, yoxsa Azərbaycandan atmışdılar. Deməli, qardaşı oğlu, Keçi bəyin qardaşı oğlu çıxıb efirə, Keçi bəyin. Qardaşı oğlu çıxıb efirə, qardaşı oğlu. Bir ilhamla irəli deyirlər. Ağzına çullu doğuşan sığmır, aç. Mən hər zaman demişəm, aç. Məmmədəmin Rəsulzadəyə verilən şansın 1%, %1% məndə olsaydı İlham Əliyevi bir həftəyə devirərdim. Ay qardaş, Məmməd Əmin Rəsulzadənin nəslində heç mi kişi qadın yoxdur? Haradadır o kişilər qadınlar? Ha? Hani Elçi bəyin nəslində kökündə heç mi kişi qadın yoxdur? Hani o kişilər? Ortaya çıxan da Mehriban Əliyeva tərəfindən ödülləndirilmiş, puldan basılmış birbaşa vəzifələrdə olan adamdır. Bu nədir Məmməd Əmin soyu kökü Məmməd Əminin? Hamısı deyir ki,
Hamısı deyir ki, Məmməd Əminin nəsli kökü görürsüz çıxırlar ortaya, çıxmırlar. Çıxan da deyir ki, İlham Əliyev, Məmməd Əmin sağ olsa İlham Əliyevə səs verərdi. Bu Keçi bəyin nəslindən, kökündən kim çıxırsa, hamısı bu İlhamla irəli deyir. Mən başa düşə bilmirəm, Məmməd Əmin Rəsulzadə nə qardı, Şvarsnegor bu ölkəni qurmadı ki. O şans mənə də verilsə, mən də qurardım. Neftin nə qədər hissəsi yüzlərlə neft çıxardan adam Məmməd Əminə köməklə. 12 qəzet var idi, onun 10 dənəsi Məmməd Əmin Rəsulzadənin quracağı devləti reklam edirdi. Azad söz var idi, azad mətbuat var idi. Bundan başqa Qafqazı Rusiya bolşeviklərin, rusların işğalından qurtarmaq üçün 3 devlet yaranmalı idi. Gürcüstan, Ermənistan və Azərbaycan. Onu Tiflisdə danışdılar, yaratdılar. Yəni bugün ölkə Məmməd Əmin Rəsulzadə qurubdur, yaradıbdır. Bizim varsa da, yoxsa da tək ulu öndərimiz Məmməd Əmin Rəsulzadədir. Ancaq canavardan olan canavar olar, qardaş. Hani Elçi bəyin nəslindən bir nəfər ortada var mı? Bir qadın var mı? Bir danışan var mı? Bir dənə İlham Əliyev idi Elçi bəy əleyhinə danışan, arada bir deyirdi kalpasa çörəkzad yiyir. O da biz burada Mehriban Əliyevanın birbaşa atası Elçi bəy olduğunu subuttan qoyduq. Subuttan, faktdan, imza ilə, barmaq bastı ilə qoyduq biz bura ki, bu adam Elçi bəyin qızıdır. Həmən onu qoyandan bəri 2 ilə yaxındır. Birci dəfə İlham Əliyev Elçi bəy əleyhinə danışıbmı? Hani əvvəl başa düşürdüm Xalq Cəbhəsinin rəhbərliyini. Əli Kərimli Elçi bəy əleyhinə danışır. Biz də mi danışaq? Biz də mi o deyən sözü deyək? Düşmən tərəfdə mi ola? İndi ki İlham Əliyev Elçi bəyi bir söz demir üstəlik. Evini təmir elətdirirlər, oğlunu evləndirirlər, maşını təmir elətdirirlər, oğluna böyük vəzifələr verirlər. Ora, bura, Mehribanın xüsusi komissiyası, xüsusi kölgəsi Elçi bəyin evladının üstündədir. Hani indi niyə əsada şey eləmirsiniz? Elçi bəy yolu getmək xəyanətdir. Açıq deyirəm mən burada. Açıq deyirəm, Elçi bəy yolu getmək xəyanətdir. Xəyanət etmirsənsə, sadəcə geri zəkalısan, axmaqsan. Və salam, bunun başqa adı yox. Zəki bəy, buyurun. Yəni, mən Rusiya məlumatından demək istərdim ki, bu gecə Podolski şəhər rayonunda hava hücumundan müdafiə qüvvələri Moskvaya dron uçan pilotsuz təyyarələrə yəni məruz qalıblar. Həqiqətən də Moskvaya olduqca böyük bir zərbə vurulub da ondan əlavə də ki, artıq bu dronlar nəinki Moskvaya, həm də ki, Sankt-Peterburqa da hücum ediblər. Həqiqətən də böyük yanacaq, yəni neft məhsullarına, salarkıya, benzinə böyük hücumlar olubdur, partlayışlar olubdur, yanğınlar gedir. Güclü böyük yanğınlar gedir, həqiqətən də. Bu çox belə olduqca möhtəşəm bir şeydir. Ukraynanın kəşfiyyat idarəsinin apardığı bu pilotsuz, yəni insansız yəni uçan hərəcdarın, yəni ki, onların rusların başına böyük bir zərbələr gətiriblər. Böyük bir itkilər var, pullar böyük məqləbdə itibdir, yanacaqlar itibdir. Yəni ki, indiyənəcən də yanır hələ. Hələ də yanır. Təsəvvür edin ki, nə boyda zərbə vurulubdur ruslara. Olduqca çox gözəl. Bunun yəni ki, səbəbi odur ki, bu ruslar artıq düzdür, qüvvətləndirirlər özlərini, çalışırlar yenə də Pribaltika ölkələrinə hücum etmək planını hazırlayırlar hələ də ruslar. Ondan da əlavə Başqırıstanda yəni gedən proseslər olduqca get-gedə ta da möhtəşəm artır. Yəni artıq yollanan qvardiya, AMON dəstələri bacara bilmirlər. O AMON-un özünü, qvardiyanın özünü artıq yerli əhali tutur, döyür. Əməlli başlıca inşallah o günlər olsun ki, bizdə də bu hadisələr baş versin ki, bu PPK-nın Yezdi Kürt komandasının bütün polislərini zadını tutub döyüb ağacdan asmaq lazımdır həqiqətən də. Bu Rusiyada bu başlayıbdır artıq. Yəni Kreml olduqca böyük təşviş içərisindədir. Yəni ki, Rusiyanın parçalama məsələsi qoyulubdur. Yəni burada aparılan. Çünki bu İngilisin apardığı oyunda, Amerikanın apardığı oyunda Rusiyanın daxilində və istər-istəməz bu proses ged-gedə artmalıdır. Qadınların da böyük, yəni möhtəşəm çıxışları, söhbətləri, YouTube-da yəni danışıqları ki, bizim ərlərimizi qaytarın, həqiqətən də vəziyyət ağırdır.
Ve Başkiriya'da da gedən bu prosesler artık gördü ki, Tatarstan'a da keçəcək, Kazanda da bu işler baş verə biləcək. Baxmayaraq ki, FSB her tərəfli işleyir, amma ki, gücü çatmır. Niyə? Çünkü əsas məsələ yönəlib müharibəyə, yani döyüş bölgələrində, döyüş bölgələrində də bütün əskərlərin narazıçılığı, yani ucuz ölümə getmələri, onları başa düşürlər ki, bu lazım olmayan bir müharibədir. Ancaq Putin də öz istəyini, yani ki, qoyur ortalığa ki, yani ki, bu həyata keçməlidir. Amma buna baxmayaraq bir çox müəyyən söhbətlər də sızır, deyilir ki, yani ki, əslində Medvedevin sözlərindən məlum olur ki, sən demə, Putin yoxdur ya vardı məsələsi durur. Yani ki, bu barədə də Medvedev müəyyən sözlər dediksə, yani məlum olur ki, yani ki, əsl Putin yoxdur. Bu elə demək olar ki, Rusiyanın dərin devlet adından idarə olunan, yani kukla Putin'dir. Belə üzə çıxır. Yani söhbətlərdən bir çox analitiklərin apardığı söhbətlərdən belə gəlir çıxır. Yani ki, burada mən nə etmək istərdim? Almanya'nın özündə də həqiqətən də qabil də onu gözəl bir ki, çox mühtəşəm nümayişlər gedir sosial necə deyərlər, milliyyətçilərə qarşı. 50 minlik nümayiş olubdu, o 130 minlik olmalıydı, ancaq onu bir tər razılaşdırıb 80 minə azaldıblar ki, 80 min olsun və böyük və kansler Olf Scholz özü də o həmin nümayişə dəstək durubdu ki, bir çox şəhərlərində yani bu baş veribdi, Almanya'nın yani şəhərlərində bu nümayişlər gedib, bəzilərində 10 min olub, bəzilərində 30-50 min, yani bu nümayişlər davam edibdi. Ona görə də görünür yaxın vaxtlarda, yani Almanya'nı idarə edənlər təmiz milliyyətçilər olacaqlar. Bu milliyyətçilərin də bu dövləti ələ keçirsələr, məlumdur ki, bu Fransa ilə üz-üzə gələcəklər və yaxud Rusiya ilə üz-üzə gələcəklər. Bu ağır müharibələri gətirib çıxarsa, ona görə Almanya elə belə demir ki, biz, yani ki, bütün Avropanı idarə eləməliyik. Almanların özünə də ən böyük, yani bu gücü veren əsasən İngiltərədir, Amerikadır. Yani onlar bu imkanı onlar için yaradır ki, sosial demokratlar yani dövlət başına gəlsinlər, Almanyanı idarə eləsinlər. Bu da həqiqətən də gələcəkdə 2-3 ildən sonra böyük bir hansısa bir qığılcımlara gətirib çıxartacaq. Niyə? Çünki Almanya artıq 2 qat artığına Ukraynaya yardım eləməyə çalışır ki, yani ki Rusiyaya qarşı dursun. Çünki bu Almanyanın marağındadır. Avropanın da əsasən İngiltərənin apardığı siyasət odur ki, sərhəd yani Almanlarla Rusiyanın arasında olsun. Yani bölünmə məsələsi belə qoyulubdur. Görünür buna İtalyanlar da qoşulacaqlı. Çünki İtalyanların da premier ministri çıxış edib ki, həqiqətən də biz öz Avropanı qorumaq üçün biz gəlir öz ordumuzu yaradaq ki, necə Çin kimi, Amerika kimi, yani İngiltərə kimi, yani ki Rusiya kimi böyük bir ordu yaratmalı. Yani bu söhbətlər də gedir, bunun üzərində də başlayıblar artıq işləməyə. İndi bu Fransa, Almanya, İtaliya ilə ortaq məxrəcə gəlib çıxsalar, həqiqətən də bu həyata keçə biləcək. Yani ki başa düşmək lazımdır ki, Rusiya nə istəyir? Rusiya ancaq artıq torpaqlar götürmək istəyir. Yani pantonlu zonalar yaratmak istiyor, özünü korumak için ki, NATO güyamını ile dava edilecek. Ama aslında yoktu böyle bir şey. O ki, kaldı Azerbaycanımızın daxilinde gedən proseslere. Ona ben deyirdim ki, biz gerek səbirle hamımız başa düşməliyik ki, bizim başımıza bu 200 ildən nə oyunlar açıblarsa bundan qurtarmalıyıq ki, Azerbaycan tam, həqiqətən də PPK'nın Yezdi Kürt komandasından, yani ki, bütün bu bizi idarə eləyən bu Rusun şovinist tulalarından qurtarmaq lazımdır Azərbaycan. Biz bunların hamısı hər birinin arasında, yani YouTube'larda bizim Qabilin də, Elşadın da, mənim də və qeyri başqalarının da bizlərin də çoxlu söhbətlərimiz var bu barədə. Yani demişik ki, bu ailə bizim başımıza nə oyun açır və onların haqqında olan olmaz söhbətlər eləmişik. Ancaq mənə zənglər də olunmuşdu bir çox adamlar tərəfindən, həm dindarlar tərəfindən, həm adi bir insanlar tərəfindən də. Deyilirdi ki, bizim Qabilə böyük hörmətimiz var, çox şey edirik, amma dindarların bir sözü var ki, deyirlər ki, yani ki, biz xahiş edirik ki, Qabil qardaşımıza çatdırasan ki, məsumları sövmək olmaz. Məsumları. Məsumlar kimdir? Yani peyğəmbərdir,
yani Əhl-i Beyt-i və bir də körpə uşaqlar. Əsasən o körpə uşaqlar barəsində durdular ki, yəni ki, bunlar məsumdurlar. 14-15 yaşına qədər bunlara söhüş söylməsin. 15-16 yaşından sonra nə qədər varsa qabil ürək istədiyi kimi yəni desin. Amma məsumlara söhüş olmasın. Ümidvarıq ki, Qabil qardaşımız sən çatdırarsan bu sözü eşidəcək. Yəni ki, hörmətlə yanaşacaq bu suala. Həqiqətən də. Zəki bəy, çox yaxşı fikirləşməyibsiniz. Mən heç hörmətlə yanaşası deyiləm bu fikirə. Yox, o sənin öz fikrindir. Sən öz fikrindir. Mən deyir sizdə qulaq as. Zəki bəy, mənim uşağımın 12 yaşı olanda, 12-13 yaşı olanda, məsələn, hələ Yusifin də, yəni sizin də uşaq elə olub ki, evə bir pul gətirəndə, bir çamadan pul gətirsən, soruşardı, ata bunu hardan gətirirsən? Eləmi? Ha, İndi mənim uşağım nədir? 17 yaşı var, hələ 18 deyil. Maşallah, Allah sağ olsun. 2-3 ildir adamdan hesab sorur ki, ay ata, ya da ondan da qabaqdır, bu hardan oldu, bu nətər oldu? İndi bax, bir dənə eşitmisən mi Zəki bəy, başa dönüm. Bir dənə eşitmisən mi ki, məmurlar bu 55 ildir hökumətdədir də bu Əliyev rejimi. Bunların balaları yekələndi, adam oldu. Belə şey, bunların balaları yekələndi, məzlumun yanında oldu, haqqı deyən oldu, atasına qarşı çıxan oldu. Bax, biz Xamineyinin bacısını görürük, qardaşına qarşı çıxır, Xamineyə qarşı çıxır. Belə idarəçilik olmaz, nəvələri qarşı çıxır. Biz bunu görürük, biz çox yerlərdə çox şey görürük ki, prezident qarşı çıxdı, məmura ona qarşı. Biz bir dəfə görmüşük mi ki, Əliyevlərin bu məmurlarının birinin balası 10 yaşı var idi, heç nə qanmırdı. Yekələnin də 18 yaşı oldu, 20 oldu, 30 oldu, 40 oldu, buna qarşı çıxdı. Belə şey görmüşsünüz mü, eşitmişsiniz mi Zəki bəy? Ha? Deməli, itdən olan, deməli itdən olan küç-küç olar. İtdən olan küç-küç olar. Zəki bəy, bugün siz bir Fələstini görəndə, deyək ki, bir Qazzəli görsəniz, düşünürsünüz ki, bu da yekələnəndə dini örgütə qatılacaq, %99%, bu da öz ataları, babaları yola gedəcək. Və yaxud indi bir erməni görsəniz, fikirləşərsiniz ki, o da gələcəkdə bölgəndə bizə bir torpaq iddiası olacaq, nə bilim, nə olacaq, nə olacaq. Eləcə də biz bir məmur balası görəndə, biz fikirləşirik ki, avtomatik atasının pulunu qorumaq üçün bu da polis rəisi olacaq, polis rəisinin mavini olacaq. Bugün polis rəisi, polis rəisinin mavinləri, əməliyyatçılar, dubinkanı möhkəm vuranlar hamısını eşəliyin deputatların qardaş uşaqlardır, bacı uşaqlardır, məmurların qardaş uşaqlardır, bacı uşaqlardır. Yəni bir dənəsi. Baxın, bax, bugün efirimizdə çıxırlar, fəryad eləyirlər də, düzdür, ölmü Zəki bəy? 12 yaşında uşaqlar da çıxır, 15 yaşında uşaqlar da qoşur, ən çox 15, 16, 17, 18 yaşında uşaqlar qoşur, eləmi? Elə. Nə olar, qoy ağlı çaşsın da, bir dəfə İlham Əliyevin nəvələr də qoşulsun da, bir dənə efirə qoşulsun. Bu cəmaat niyə belə fəryad edir, bu cəmaat niyə ağlamalıdır? Bir dənə, bunların körpəsi var ey Zəki bəy, sağ deyən səhv deyir, körpəsi var ey ağzına sosqa əvəzinə sənin o mıxını qoymalıdır ağzına. Körpəsin ağzına, bəs salam. Bunların körpəsi də mələməlidir, körpəsi də yox olmalıdır bunların. Bunların bələyət də oturanından, Dələkdəkindən tutmuş ta Kalyaskiya minənindən tutmuş Boeing minənə qədər, Türk hava yollarına minənə qədər, Azala, Qatara minənə qədər hamısı əyri qoyub düz sikilməlidir. Və salam. Körpəsinə acımaq olmaz, itdən olan küç-küç olar. Kim onu deyirsə, o hə, normal balalar üçündür. Yaxşı, indi bu nəyə bənzədi Zəki bəyin bu sözü? Düzdür. Bu Zəki bəyin sözü nəyə bənzi? Yəni, Cənnət anaların ayaqları altındadır. Deməli, mən Ləmanı, Qəhbə Pərvini, Qəhbə Röyanın, deməli, biz nə deyilsə biz onun ayağını altı əlməli. Onun əlini, onun daimi məmurların sikini belə bilirik də, daim onun əlini öpməli. Ya analarını, əlini öpməli. Deyil, o yaşdaşanda bir şey olanda əlini öpməli. Qadır ki, onlara aid deyil. Həqiqətən onlara aid deyil. Yəni, elə qadınlara. O əl axı gündə 10 dənə mıxı oynadıqdır. Mən bunu bilirəm axı. İndi, bəyri oturaq düz danışaq. Bax, bu Zəki bəy, həqiqətən, yine cilə qatmayaq Zəki bəy. Cənnət anaların əyəkləri altındadır. Amma hər beləsi, hər qadın cinsi, dişi cinsindən olan da ana olmur və hər körpə də körpə olmur. Hər körpə də körpə. Bax, görürsün, hər şeyin balası şirindir, eləmi Zəki bəy?
Her şeyin balası şirindir. Elə mi? Ancaq ki, çox quşların balası var ki, sənin gözəl qarşı. Amma belə quşlar da var. Körpəkən səni vurur. Körpəkən dişləməyə çalışır. İlanın ağına da lənət qarası. Balaca ilan var. Bizə belə ilandır. Bak, təzizə rəngini dəyişir. Daşın altından çıxıbdır. Bak, o da adamı dişləməyi istəyir. Bak, ona görə. Bunların, bu məmurlar elə məmurlar içində, orta səviyyəli məmurlar demirəm, balacan demirəm. İlham Əliyev, onun nazirləri, icra başçılarına qədər hamısının körpəsi soska vəzinin ağzına mıx qoyulmalıdır, bir mənal olaraq. Hə, deyəcəksiniz, bunun yaxşı tərəfi var, bu yaxşı adamıymış, bu yaxşı adamıymış. Nə yaxşı, bu çörək verən adamıymış, bunun qanı təmizymiş, bunun qanında nəsə var imiş. Hə, nə danışırsınız? Hani o belə məmur? Hani elə məmur? Ha? Hamısının xaricdə elə icra başçısı yoxdur, xaricdə şirkətlər olmasın. Elə icra başçısı yoxdur, belə xaricdə milyonlar olmasın. Hətta milyarda olmasın. Hələ nazirləri qoy. Biri mənə kömək eləyibdi. Biri bir vətən oğula kömək eləyibdi. Biri çerez-çerez bir qaziyə, bir şəhid ailəsinə, bir necə deyərlər, bir siyasi məhbus ailəsinə gizlin kömək eləyibdi. Qətiyyən, qətiyyən. Qətiyyən, qətiyyən. Odur bax, İsrail nətər bombalayır Qəzzanı, bilir ki, onlardan da olan terörist olacaq o körpələr. Mən burada müsəlmanam. Mən də bir açıq deyirəm, oturun, o Qəzzadakı uşaqlar, böyüyüb hamısı terörist olacaq. Həmas orada rəhbər deyilmi? Və yaxud da Livan olsun, və yaxud Husilər olan Yəmən olsun. Hamısı orada körpələr böyüyüb terörist olacaq. Onu Amerika da bilir, onu mən də bilirəm, onu sən də bilirsən. Onun üçün bombalayırlar ki, elə izi tozu körpə. Yox, söhbət yox, söhbət yox. Ot kökü üstə bitər. Ona söhbət yox. Ayısı, baxın indi bax, Zəki bəy, Quran-ı Kərimanda olsun. Bu boyda məmurlar var, iri boynuzda, orta boynuzda. Bircə məmurun balası şərəflidir mi? Hamısının. Bax, mən çıxdım TikTok-a. TikTok-a çıxdım, Zəki bəy. Ən böyük atdıqları fil oldu da, 5 evrodur. Onda 3 evrosu gəlir çatır. 5 evrodur. Bir dənə şir, timsah atan gördüm. Ha? Baboşlar, maboşlar, dıllaqlar, mıllaqlar hamısı çıxır, şirlərin ardı, timsahların, nəmin, qartalların, əjdahaların dalı kəsilmir. Hani, bircə nə atan oldu mu elə bir oğlan? Oysa da məni tanıyan oğlanlar, hörmə, mən istəmərəm ki, şiri atsın, 200 manadını da TikTok tutsun, elə deyərəm, birbaşa mənə göndər də, Vesteriyonla. Yəni, birbaşa mənə göndər, da niyə atırsan 200 manadını? Amma biri də var ki, bu məmur da bu, hər şeyin gizlin olmasını istəyir bu. Hər şeyin gizlin olması sizdir. Hamında dünyanın 4 bir ölkələrinə ait hesab nömrələri, hesabları, kartları varsa bir cəci attı mı? Bunları qoyun qırağa. İndi qabili qorxuludur, qabili belədir deyəcəksiniz. Bir dənə cipin, bahalı maşının, bir dənə bahalı maşının haradasa dilənçiyə maşını saxlayıb pul verdiyini gördünüz mü siz? Elə bir şeyin şahidi oldunuz mu siz? Ha? Bu da bax, xalq sevir sevməyinə. Kasıb sevir qabili. Bax, göstərirəm sizə. Dəyərləri paylaşıb bu da. Baxın. Dəyərləm, bir cəm bunu da göstərim. Deməli, baxın. Adam paylaşıb düzdür. Bu da Facebookda fenomendir. Nəsə, paylaşıb. Əlizadə. Əlizadə. Adam deyir, xalq sevir də deyir bunu. 3 günə 107 min. Bu da, baxın. Bu Əlizadə də fenomendir, Facebook fenomendir, çox izləyənlərdəndir də, belə deyək. Bu da 20 dəqiqə qabaq paylaşıb. Adam sevilir də, qardaş, qorxurlar deməyə, sevir amma hamı. Baxın, 107 min. 3 günə, demək olar ki, hələ xəstə oldum da, 4-cü gündür 107 min adam canlıda. Və mən demişəm, burdan bir şey də deyim, birazdan yadımdan çıxacaq zaten. İndi Zəki bəy danışacaq, sonra mən sensasiyalı xəbərləri verəcəm, sonra da bitirəcəyi efiri. Keçəcəm TikTok-a. Mən buradan deyəmirəm də, orada deyəmirəm. Siz məni mən eləyən sizsiniz. Yəni, elə bilin ki, bir ağac əkmişsiniz, onu xalq olaraq sulamışsınız, nə bilim, dərmanlamışsınız, kübrələmişsiniz, nə qarmışsınız. Ağacı böyümüşsünüz, indi o məhsulunu, ya o bitkinin, ya o ağacın məhsulunu indi xarici bazara, ya başqa bazarlarda satırsınız. Və yaxud elə bilin ki, kənd olaraq yığışmışsınız, bir nəfərin tələbə pulunu verərək medinistutda yığışıb oxutmuşsunuz. İndi o həkim gəlib, nəinki sizin kəndi bütün regionun həkimi də malicə eləyir. Yəni, sizlərdən onu istəyirəm ki, mən. Məni mən eləyən sizsiniz.
Siz de gelip o TikTok'ta orada çoxsu 17-15 yaşında uşaqlardır. Gənclər de orada. Mən orada pişiyim pişiyimlə cəmatı orada dəvət eləyirəm. Pişiyim pişiyimlə. Siz ise orada ne inəməlisiniz? Yönləndirməlisiniz. Acından ölürəm. Milyonlar 20 min adam yazmalıdır acından ölürəm. İnqilab olacaq. 20 min adam yazmalıdır inqilab olacaq. Nə inqilaba hazır ol. Tak inqilaba hazır ol yazılıb. Belə. Burada adminlər, adminlər də 4 tane adminin var, 4-ü bir-birini yiyir. Nəysə, amma burada bacarlı olanlar, bacarlı adamlar, ya Allah hərəkətə keçirsiniz, orada vacib şuarlarımızı səsləndiririk. Vacib şuarlarımızı. Əlinizə düşüb də, qardaş, bəhrələndirmişsiniz, vaxtında dibinə sudan, kübrədən nədənsə tövmüsünüz. İndi bar verirəm. Azərbaycanda elə bir oğul yoxdur. Baxın, baxıram da, kim olur olsun. Aylarla zülüm çəkirlər ki, 100 min adam toplasınlar. Hətta illərlə əziyyət çəkirlər, 100 min adam toplasınlar. Üç günə toplamışam da, Əli Kərimli heç bir ildir, neçə ildir heç 100 min olamayıbdır. Əli Kərimli səhvəsi 100 mini üç günə vurduq da, qardaş. Bugünə, bax, bugün deyirəm sizə, Qabil kimi tanınan, Qabil kimi sevilən ikinci bir mənə çatası rəhbər yoxdur. Bu da mən deyiləm. Sizin zəhmətinizin nəticəsi. Mən kiməm ki? Sizsiniz bunu edən. Və məhsulu çıxartmışsınız ortaya və indi düzgün istifadə edin. Düzgün istifadə edin. İndi bu yayımdan sonra dərhal TikTok'a çıxacaq. TikTok'da da dəhşətli yayımlar olacaq. Sualları cavablandıracağım. Avropa təhsilinlə danışacağım. Yetim Sabir barədə mənə dəhşətli məlumat gəldi, ondan danışacağım. Sonra burada general deyir, TikTok üçün məlumat atacağım, hələ atmayıbdır, onu səsləndirəcəm. Yəni belə, siz nə demək istəyirəm? Orada 20 min adam olur canlı. Birinci, dayanmadan tıklamaq lazımdır. İkinci, ağıllı təşkilatlanmış mesaj yazmaq lazımdır. Üçüncü dəyərlənmədə, bəyənmək lazımdır. Bəyənin. Belə, dalıncaqda ağıllı suallar yazmaq lazımdır. Ağıllı suallar. Yön vermək lazımdır. Burada mənim elə izləyicilərim var ki, bax burada elə izləyicilərim var ki, mən YouTube'da bizi dinləyən, mən sizdən öyrənmişəm, siz məndən 20 min adam arxanızdan apara bilərsiniz. Bəli. 20 min adam. Zəki bəy, buyurun. Zəki bəy, Rusiyadan hardan olsa xəbərlər, Rusiya xəbərlərini çatdırdınız, daxili xəbərlərə də toxuna bilərsiniz. Mən indi bir xarici xəbər Elon Musk'dan demək istəyirəm. Elon Musk'ın yəni ki, olduqca çox yanı vacib. Elon Musk məxsus Neuralink şirkəti insan beyninə cip implantasiyasını etmək üçün klinik sınaqdan aparılmasına icazə alıb. Bu il Neuralink ilk dəfə olaraq insanlarda beyin kompüter infleksini implantasiyasını etmək başlayacaq. 2024-cü ildə Elon Musk'ın şirkəti bu tədqiqatı 11 nəfər 2030-cu ilə qədər isə 22 min nəfərdən çox insanın cəlb etməyi planlaşdırır. Yəni ki, burada başa düşmək lazımdır ki, artıq ciplərin üzərində iş gedir. Bu insan, bəli, buyur Qabil. Buyur. Çox doğru söyləyir. Çox lazım olan tempə toxundu və bu arada ilə yerinə düşmüşəm bu sözü demək istəyirəm ki, Zəki bəy, biz xaricdə, sizin ölkədə, bizim ölkədə o hansısa bir vaksin çıxardanda, siz onu məndən daha yaxşı bilərsiniz, vaksin çıxardanda və onu test eləmək üçün insanlara pul verirlər. Məsələn, 3 dənə test eləyəcəm sənin üzərində, hər test eləyəndə bu qədər verəcəm, ümumilikdə 40 min pul verəcəm və 40 min, 50 min, 100 min insanın, körpənin, qocanın, yaşlının, qadının üstündə bu qan eksperiment aparılacaq. Eksperiment aparılır və 40 min verirlər. 40 min. Bəli. Hər adama. Məsələn, deyəsən, Almaniyada 40 min idi. 40 min euro. Üstəlik, o eksperimentdən yaxşı çıxmayanda acı insana pis təsir eləsə, milyonlarla təzminat verirlər bir adama. Və yaxud pensiya kəsirlər. Ancaq İlham Əliyev bütün onlarla kontrakt bağlayır, həmən o dərman istehsal eləyən o bir. Onlar deyir, ki, nəyənə lazımdır, mən xalqımın üstündə dənəyəcəm. Sən o 40 min yox, 30 minlə mavi et. Ah, vurur buradan o ana, 8 milyon qoyunuma vurur deyir. Mən İlham Əli bizim xalqı qoyun deyir axı bizə.
8 milyon deyir qoyuna vurun bunu. İndi fikir verin. 8 milyon qoyuna bizə deyir vurdurur o iğnəni. Baxın ha. Görün nə qədər pul qazanır İlham Əliyev bizim milyard. Milyard. Bizi test edir, testdi Zəki bəy, test. Ona görə sərhədlər bağlıdır qabil, ona görə. Ayısa qurbağalar zadı üstündə test edirlər, o heyvanların, sıçanların zadı üstündə, o aya göndərirlər. O vaxtı baxın ha, adam tapıblar göndərmək, insan dəyərliymiş, it göndəriblər kosmosa. Düzdür, it biraz dözümlüdür o heç. Ancaq it gör, niyə insan ölsün ki? İt göndəriblər. İndi fikir ver ha. İndi İlham Əliyev bizim hamımıza it qədər də dəyər vermir. Buyurun Zəki. Ha, yani ki burada da nörolik yani mikro gate'in yani təxminən bir sikkə ölçüsündədir. Tərkibində 3000'den çox elektrik var. Hər bir insan tükündən 10 dəfə nazikdir. Təsəvvür edin, gördünüz incə bunu düzəldiblər ki 10 dəfə insan tükündən də nazikdir. Nazik olan yani naqillərlə beynə bağlanır və minə yaxın neyronu idarə edə bilir insanı. Amerika Qida və Dərman Agentliyi, yani FDA May ayının yani Neuralink sinangını təsdiqlədi. Programa tam iflis olan könüllülər dəvət olunur. Onlar mikrokompüter aldıklarının sonra 6 il ərzində yani bu eksperiment davam edəcək. 6 ildən sonra bu özünü yaxşı göstərəndən sonra artıq bunu bütün dünya ölkələrinə yani təbliğ edəcəklər. Yani burada aparılır belə bir oyun. Yani ki əslində bu nə deməkdir? Yani mən onu istərdim ki bu əsasən yer üzündə olan insan sayını bilməkdir, dəqiqliyinə bilmək və onların hardan nə etdiklərini qabarcadan onları idarə eləmək lazım olanda da cipə, yani kod vurulur, insan ölür. Yani bir kələmliyim bunlara nə lazımsa bunlar hamısını idarə edəcək bütün insanları. Ona görə də bu çox həqiqətən də ağır bir şeydir. Başa düşmək lazımdır ki, elə bilginən ki, evə pişik almışsan, it almışsan və ya robot almışsan, o robotu sən özün pultla idarə edirsən. Necə ki, dronu bıraxırsan, onu idarə edirsən. Bax, insanı da belə idarə etmək mümkün olacaq. Bunun üçün gərək bütün dünya xalqları bu barədə dərindən fikirləşsinlər və öz yekun sözlərini deyə bilsinlər. Çünki bu çox, inanın ki, elə bilginən ki, biz artıq insanlığımızı itirəcəyik, biz artıq yani kiminsə tabeliyində, onsuz da Azərbaycan görsünə günə qoyublar. İlham Əli, yani ki bu Rus şovinist imperiyasının tulası hansı bir vəziyyətdə saxlayır, sərhədlər bağlıdır, 6 milyon qovulubdur, qalanlar da ki elə vaksina, cəzad vura-vura öldürürlər. Qida məhsullarını da zəhərləyiblər, hamısı yiyir, min cürə xəstəliklər var bizim Azərbaycan xalqımızda. Həqiqətən, genetik kodumuzu yani ki məhv edirlər. Bunu başa düşmək lazımdır. Ona görə də bizim əsas məsələmiz nədir? Əsas məsələmiz bu rejimdən bütün xalqımız canını qurtarmaq lazımdır. Həm istəyir İran olsun, istəyir Azərbaycan olsun. Fars Molla rejimi də bu cür nə işləyir? Həmin PPK-nın Yezdi Kürt komandası da Azərbaycanda bu cür nə işləyir? Bunlar hər iki tərəfdən bizə düşməndilər. Həm Rusiya, həm Fars şovinist Molla rejimi. Bunlar bizim düşmənlərimizdir. Bax, bunu biz dərindən başa düşməliyik və bu bəladan qurtarmalıyıq. Ona görə də mən sizin hamınıza bir çağırışım var ki, hamı inqilaba hazırlaşsın, həqiqətən hazırlaşsın, hər kəs başa düşsün ki, bu nə deməkdir. Həm Evropada biz böyük bir nümayiş etməliyik, həm də ki, Azərbaycanda bir dəfə qalxıb bu rejimdən Azərbaycanı təmizləməliyik. Hər bir kəsdən mən bunu tələb edirəm, xahiş edirəm və özünüz özünüzə sual verin ki, belə bir ağır vəziyyətdə yaşamaq olarmı? Çörək üçün möhtac, rahatlıq üçün möhtac, söhbət üçün möhtac, hər şey Azərbaycan xalqı bir möhtacdır, şirin bir söhbətə də möhtacdır, yaxşı çörək yeməyə də möhtacdır, qiymə də möhtacdır, maşına da möhtacdır, hər şeyə möhtacdır. Başa düşün, bax, bu bəladan qutarmaq üçün olum ölüm savaşına qalxmaq lazımdır ki biz bu bəladan qutaraq. Qabil, sən Allah məni üzrlə hesab elə, Allah saxlamış, mən ta gedim
namazını da kılmalıyam. Allah kabul etsin. Oldu. Allah emaneti. Allah emaneti. Sağ ol. Sağ ol. Deməli, değerli əmətələrim, yayımımız davam edir. Davam edir yayımımız. Keçək xəbərlərimizə. Və gözəl xəbərləri verirəm sizə. Getdik. Birinci, xalqı necə zəhərləyirlər? Əlbəttə videoları kəsərsiniz, mənə atarsınız, mən də yayımlayaram. Videoları kəsərsiniz, mənə atarsınız, mən də yayımlayaram, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Getdik, hazırsınızsa xəbərlərə keçək. Xəbərlərə keçək. Bakıda insanları zəhərləyirlər. Tək Bakıda yox, regionlarda da insanları zəhərləyirlər. Birinci, zəhərlənmə Bravo marketlərindən başlayır. Əsasən, ət məhsulları və tərəvəzlər, meyvə tərəvəzlər vasitəsilə bütün insanları zəhərləyirlər. İkinci də, deməli, vətəndaşlara verilən su xətlərinə zəhərləyici maddələr qatırlar. Əvvəllər Suraxanı rayonunda bunu etdilər. Yalandan dedilər, kanalizasiya qarışıb, ört basır eləmək üçün. Bugün də Bakının Nizami və Nizami rayonunda suları bir neçə dəqiqə kəsib, bir neçə yerdən kəsib, su xətlərinə zəhərləyici maddələr qatdılar. Bu da insanlarda yolxucu xəstəliklər əmələ gətirir. Dəyərli əmətələr, baxın, Bakı və şəhərlərdə daha çox dəhşətli yayılır bu xəstəlik, amma regionlarda daha az yayılır. Məsələn, deyəcək, Sudan, Zaqatala, Toğuz kimi yerlərdə hamı bulaq suyu daşıyır, çayların suyundan içir, kanalların suyundan içir, daşlara tökürlər, süzürlər, içirlər. Necə olur ki, orada da xəstəlik yayılır, o rayonlarda da, az da olsa yayılır. Deməli, Bravo marketlərindən. Hansısa marketlərdə tərəvəzlərə, meyvələrə, ət məhsullarına qatılan zərər vericilərlə. Bundan başqa dəyərlən vətənlərim, su məsələsi. Mən sizə demişdim ki, qardaş, bu nə olan şeydir? Hər bir məhəllədə, hər bir binada, hər bir obşişitel olsun, kənd olsun, hamısının başında ana liniya turba girir kəndə, kəndə girməmişdən. Bir dənə belə kolonka kimi düzəldiblər, necə deyərlər, su gəlir, ora tökülür, oradan çıxır elə bir ki. Su ora tökülür, oradan çıxır elə bir ki. Nəsə, necə deyim, zadvişkada qoyublar ağzına çoxsunun, yəni fısqırmasın da su sağa sola. Elə bir ki, amma nəsə ora qatılmaq üçün düzəldiblər onu. Bəzən sonra mən onun müəllim vaxtı Alakolun başında zadda görmüşüm, dedilər ki, bu, yəni insanlarda o bilirsiniz də bəzi vaxtlar xlor qatırlar suyun tərkibini də ki bəzi güya ki nələri söldürəcək. Xlor mulor qatırlar onun üçün. Amma görünür ki nətər o boyda uzun SSR-i dönəmində bunu etmədilər. Ondan bəri bunu etmədilər. Ancaq İlham Əliyev gələndən sonra, prezident olandan sonra, Mehriban Əliyevanın ayaqları yer tutandan sonra bu kolonkalar qoyulur su sistemlərində elə sistem yaratdılar ki, zəhərləmək olur. Bunu regionlarda elədilər, amma Bakıda görünür ki, bəzi yerlərdə etməyibmişlər ya da effekt verməyibmiş. Hasta durbaları kəsməkdən, yarmaqdan, nə bilim, və yaxud da o kolonkalara dərman töküb cəmaatı zəhərləməkdən məşğuldular. Deməli, bütün hallarda nəyə görə, bax, sual ortaya çıxır. Nəyə görə? Gürcistanda bu zəhərləmə yoxdur, Ermənistanda yoxdur, Cənubi Azərbaycanda yoxdur. Şimalda, Rusiyada, Dağıstanda o tərəflərdə yoxdur. Bir dənə bu Bakı və ətrafında daha çoxdur və regionlara da gedir. Nəyə görə? Nəyə görə? Deməli, bunun bir səbəbi var. Bir səbəbi var. Mehriban Əliyeva, İlham Əliyev deyir, kasıb qalmayacaq, hamısını qırırlar. Yaxşı, bu Bravo yaxşı market idisə, niyə görə bir dənə məmur? İcra başçısına qədər, icra başçısının mavinlərinə qədər, rəislər daxil olmaqdan bir dənə məmur Bravo-dan alver eləmir. Nədən? Niyə görə? Keçək ikinci xəbərimizə. Artıq birbaşa generaldan aldığım xəbərləri çatdırıram. Artıq Qərbin, xüsusilə ən başda ABŞ-ın İlham Əliyevlə bağlı mövqeyi konkretləşirdi. Bunu İlham Əliyev də bilir. Bunun üçün Seçkidən sonra İlham Əliyevə sanksiyalar tətbiq olunacaq
və İlham Əliyevə çox böyük zərbələr gələcək Qərbdən, Avropa və Amerikadan. Buna görə də Əliyev Avropa və Amerika ABŞ-dakı şirkətlərindən milyardlarını Avropa və ABŞ-dan, orada olan şirkətlərindən milyardları hamısını Ərəbistan, Türkiyə Ərəbistana daşıyır. Hətta bəzi hallarda Türkiyədəki malların da bəzi ilhamın nazirləri Ərəb ölkələrinə daşıyır. O qədər sərvət çoxdur ki, o Ərəb ölkələri deyilə Rusiyanın Ərəb ölkələri deyilə Amerikanın forpostudur. Bütün offshore zonalar hamısı Amerikanın, İngilisin nəzarətindədir. Elə o məmurlara, Rusiya məmurlarına dedilər, pişiyim, daşı, offshore zona. Hamısı sonra da tak blokladılar 350 milyard elə bircə yerdə. Deməli, təkcə 2 gün İlham Əliyev bunu ilə də sanksiya gəldiyini və böyük zərbələrin gəldiyini, Putinin də sonlarının yaxınlaşdığını bilərək İlham Əliyev artıq Azərbaycandan da bütün pullarını çıxartmaq istəyir və daha doğrusu bunu 2 gün əvvəldən başlayıbdır. 2 gün ərzində Kapital Bank vasitəsilə 500 milyon dollar Türkiyəyə daşınıb Türkiyədən də Ərəb ölkəsinə gedəcək. Bu pulları daşımaq, bunun şəxsən mənim adamlarım bu pulları yükləyiblər. Burada yazır mənim adamlarım pulları yükləyiblər. Deməli, Bakının baş planının təsdiqlənməsi də buna hesablanıbdır. Güya xarici şirkətlər Bakıya yatırım edəcək. Bu baş planla əlaqəli yatırım olacaq, amma yalandır. Əslində isə həmin xarici şirkətlər elə əksəriyyəti Əliyevə məxsusdur. Əliyevə məxsus olmayanda müəyyən gözəl yerlərimizi satın almaqla məşğuldur. Bütün hallarda İlham Əliyev bu şirkətlər Ərəb ölkələrində açdığı şirkətlər vasitəsilə deməli ayın sonuna kimi 5 milyard dollar Bakıdan Ərəb ölkələrinə pul daşıyacaq. 5 milyard dollar. Bu ayın sonuna kimi, dəyərli vətəndaşlarım. Mənə məlumat elə belə yerdən atılmayıbdır. İlham Əliyev qaçır. İlham Əliyevin sonudur ki, ömrünün axırıdır ki, İlham Əliyevin 5 milyard dollar Ərəb ölkələrinə qaçırdır, dəyərli vətəndaşlarım. 5 milyard dollar ayın sonuna kimi qaçırdacaq. Bundan başqa deməli bu kimdir zənci? Alo. Bəli. Alo. Əleyküm əssalam. Cah qardaş deyirsən, cah müəllim deyirsən. Nəysə sağ ol. Nə məsələdir? Müəllim, bu yetim Sabirin bağrında tutulmasından bağlı məlumatınız var mı? O Şəmkirin tədqiqatçısı tutdurub Fuqar müəllim. Nə Şəmkirin təhqiqatçısı nə poxdur ki, yetim Sabirə tutdursun? Bəs kim tutdurur onu? Sən TikTok-u izləyərsən, birazdan canlı yayında deyəcəm. Deyəcəm mi? Hə, deyəcəm. O Peysər Alikdən də bağlı xəbərin? Peysər Alik barədə xəbərini də yazarsan, mən oxuyaram. Peysər Alik barədə. Deməli, adam gəlir... Onu şeydə deyərəm də, TikTok-da deyərəm. Bir dəqiqə bura qeyd edeyim, yadımdan çıxmasın. Hə, getdi. Hə, hazırsınız mı, dəyərli həmvətənlərim? Xəbərlərim davam edir. Yetim Sabir, bu TikTok-da danışacağım bu barədə. Bu video var, onu göstərəcəm orada. Məsələn, qoyaq qırağa, aha, bura qədər TikTok xəbərlərdir. Getdi. Can Ərçivan. Astara Ərçivan. Ərçivan. Ooo, gəlin bunu da mən TikTok-a saxlayayım. TikTok xəbəri. Bir azdan. Ərçivan. Qoşun yeri dilib Ərçivana bugün. Niyə yeri dilib? Baxıram da bu hansı videolar paylaşılmalıdır. Ebi yox. Gəlin. Ərçivana qoşun yeri dilib bu barədə. Mən TikTok-da danışım. Bunu da saxlayıram. Getdik. Mən Hacı Məmmədovla dost olmuşam. Çox möhkəm dost olmuşam. Ta Kiyevdə oxuyanda Hacı Məmmədov dost olmuşam. Hacı Məmmədovun məndən üstün dostu olmayıbdı. Mən deməli Hacı Məmmədovdan daimi bir yerdə olurdum. Deməli, Hacı Məmmədov hər zaman mənlə danışırdı, Hacı Məmmədov.
deyirdi Hacı Məmmədov. Azərbaycanın dəyərləndirmələrin uzun sözün qısası, mən burada uzun yazılıbdır, bunu qısaldacağım, zaten bu xəbərin dalı da gələcək. Deməli, biri insan var, deyir, mən Hacı Məmmədovun çox möhkəm dost olmuşam, Hacı Məmmədovun məndən artıq dost olmayıb, yadınızda da qara kəmər əməliyyatı. Qara kəmər 2005-ci il idi də, səhv eləmirəmsə. Qara kəmər əməliyyatı. Deməli, Hacı Məmmədov çox gözəl insan olubdur. Bu cinayətlər ölüm faktorundan Hacı Məmmədovun yaxından uzaqdan əlaqəsi olmayıbdır. Hacı Məmmədovu sadəcə Heydər Əliyevin sifarişinlə, daha doğrusu əmrinlə, Heydər Əliyevin əmrinlə Bəylər Əyyubovun cinayətkar Yezdi kürtlərindən ibarət cinayətkar killer dəstəsi vasitəsindən öldürülən adamların hamısı Hacı Məmmədovun boynuna qoyulubdur. Hacı Məmmədovun boynuna qoyulubdur. Hacı Məmmədov hətta məhkəmədə mənə dedi ki, mənim bunların heç birinə əlaqəm yoxdur. Sadəcə Hacı Məmmədov mənim heç nə xəbərim yoxdur. Bütün bu işləri bilirdim mən. Azmaz xəbərim olubdur. Ancaq Bəylər Əyyubov elətdirib bunu. Nə mənim cinayətkar dəstəm olubdur, nə bunu elətdiribdir. Mən bir nəfəri də öldürməmişəm. Bunun hamısını Bəylər Əyyubov öldürübdür. Bunun hamısını Bəylər Əyyubov öldürdürübdür. Sadəcə mənə dedilər ki, mənə dedilər ki, sən bunların hamısını boynuna götür. Prezident səni azad eləyəcək. FF eləyəcək sonra. İndi belə lazımdır. Bunları boynuna götür, bu cinayətləri. Sonra prezident səni əff eləyəcək. Hətta bu cinayətlər bilirdim ki, Heydər Əliyevin cinayəti. Dedim ki, yəqin Heydər Əliyev törətdiyi cinayətləri, Heydər Əliyev Bəylər Əyyubova öldürdüyü prokurorları, nə bilim nələri, böyük adamları örtbasır eləmək üçün məni saldılar içəri. İndi oğlu da məni azad eləyəcək. Yəni, sadəcə bu işlər bağlanması üçündür. Belə düşünüb. Deməli, türmədə öldürdülər Hacı Məmmədovu, bütün sirləri bilirdi. Ona demişdilər, bir az oturarsan, sonra prezident səni əff edəcək. Ancaq bəylər onun ölüm fərmanını verdi Bəylər Əyyubov. Çünki bütün işlər bəylərin olub, bütün adamları bəylər öldürüb, Bəylər Əyyubov. Onun gözəl rəssamlığı var idi, ona danışmağa qoymurdular. Danışmağa qoymurdular. Deyəsən də onu iynə vurub onun dili o müəyyən eləyirlər ki, səs tellərdə danışa bilmir adam. Ya səs tellərini kəsirlər, ya eləyirlər danışa bilmir. Deməli danışa bilmirdi, danışmağa qoymurdular. O bir neçə rəsm çəkdi plastinanın, yatdığı plastinanın üstündə rəsm çəkdi və hökumətə elə mesaj ötürdü. Gördülər ki, bu rəsm çəkir artıq. Bu danışacağını rəsmində bildirir artıq və onu elə plastina ilə də astılar. Plastina ilə də öz plastinasında astılar. Bu videoya bax, müstəntiq sual verir ki, sifarişi siz vermisiniz. O deyir ki, yox, sifariş çox mənalıdır. Ancaq ona demişdilər ki, götür işləri öz üzərinə. Əlbəttə, birinci zakazları Heydər Əliyev veribdi. 2005-ci ildə Beynəlxalq Bankın sədri Cahangir Hacıyevin arvadı Zamirə oğurluğuna görə həbs olundu. Bu da elə qurmaydı, onun başına açılan oyun, yəni onu tora salmaq idi. Azərbaycanın ilk prokuroru Rövşən Əliyevin, o boyda qara polkovnik kimi tanınan Fətullah Hüseynovun qətlini də bunun üstünə qoydular. Siz Allah, adi bir götü poxlu əməliyyatçı, ölkənin baş prokurorunu necə öldürə bilər? Zakaz Heydər Əliyevin göstərişi olubdu, əmri olubdu, bəylərin də işi olubdu. İndi ola bilər bəzi xırda məsələlərə qarışıbdı, ancaq o böyük cinayətlərdən Hacı Məmmədovun xəbəri olmayıb. Dəyərli vətəndaşlar, burada baxaq, görək nə deyir. Baxaq. Baxaq. Tapşırırsınız, siz belə qalın. Şimdi sipariş de ya.
Bu hafta böyle bir biçim söylenmiş anlaşıldı. Bu adam bana karşı nasıl fikirleşiyor? Bunu da nasıl yapıyorlar? Niye bak bu kadar istintak oldu, bu kadar adamlar öldü, bu kadar devletin yukarısında terör olup da neye göre cemi iki cümle, o da cemi iki cümle, o da müstendik deyir bu sifarişi siz vermişsiniz, o da deyir sifariş çok mənalı olur, mən sifariş demezdim, sadece olarak mən bilirdim deyir, yoksa soruştum deyir, böyle bir cümle söz deyir. Neye göre imkan vermirlər bunun danışmağına? Neye göre bunu öldürdüler? Neye göre bunu xüsusi nəzarətdə saxladılar? Hiç türmeye koymadılar girmeye. Neye göre bunu kontakta olası ikinci bir adama yakın koymadılar bunu? Neye göre? Hele bir ara getirdiler devlet təhlükəsizlik xidməti oradan koymurdular çıkmağa. Ancak divarlara şəkil çəkdirirdilər, plakatlar çəkdirir, bahalı rəsimlər çəkdirirdilər. Bak neye sual ortaya çıkır ki? Buna bakın, əməliyyat prostinasından özünü asıb. Dekabrın içində rəsmi qurumlar Daxili İşlər Nazirliyinin sabiq yüksək rütbəli zabiti Hacı Məmmədovun intihar etməsi haqda açıqlama yayıb. Onun vəkili Afaq Qaziyeva bildirir ki, Hacı Məmmədovun ölümü ilə bağlı hələli ətraflı bilgisi yoxdur. Fakt olur, bununla da bağlı indi araşdırma gedir Bakı Şəhər Prokurorluğunda. Sintak gedir. Afa Qaziyeva deyir ki, sonuncu dəfə Hacı Məmmədovla yayda görüşüb. Ədliyyə Nazirliyi Pintilsər xidmətinin açıqlamasında deyilir ki, Hacı Məmmədov xidməti müalicə müəssisəsində vərəm, şəkərli diabet və ağciyər xərçəngindən müalicə alırmış. Rəsmi məlumatda onun özünü... Gör nə qədər də saylara vərəm, şəkərli diabet, ağciyər xəstəliyi. Sanki bunun xəstəliyi çox imiş, xəstəliyin əlindən bezdis özünü astı. Gicdallah nəsli gicdallah. Cəmat şəkərli diabetdən 100 il yaşayır birincisi. Vərəm xəstəliyin də 10 dənə iynəsi var. Vurursan, liboy vərəmi top kimi canavara döndərir, vərəmdən əsər alamət qalmır. Bu nədir ki, KGP sistemindən siz ölümü ört basır eləyirsiniz? Vərəm şəkərli diabet, sonra biri nə idi bu günü? Xidmətin açıqlamasında deyilir ki, Hacı Məmmədov xidməti müalicə müəssisəsində vərəm, şəkərli diabet və ağciyər xərçəngindən müalicə alırmış. Bay, bay, bay. Bax. Vərəm nə idi, ağciyər xərçəngi nə idi? Vərəm nə idi, ağciyər xərçəngi nə idi? Harda alırdı o müalicəni, ha? Harda alırdı müalicəni? Nətər oldu elə tutulana kimi heç bir problemi yox idi. Tutulandan sonra bu adam xərçəng oldu, ha? Sonra da nə oldu? Özünü astı, ha? Gör nə deyirlər, ha? Öz də deyir kameranın pəncərəsindən özünü asıb da, öz də yazıb qoyub ki cibimə. Mən heç kimi günahlandırmayayım, mən özüm öz kefimlə gedirəm o bir tərəfə. Sinin dəmir barmaqlığından mələfə ilə astığı, üzərindən qohumlarından eləcə də saxlandığı müəssisənin əməkdaşlarından üzrxahlıq eləməklə heç kəsdən narazı olmadığını ifadə edən məktub tapıldığı bildirilir. Pentinsiyar xidmətin sürücüsü... Yəni demək istəyirlər ki, bəylər asmayıb da, bəylər asmayıb, bəylər astırmayıb da, hökumətdə bunun problemi yox idi. Bütün cinayətlər, nə qədər Heydər Əliyevin cinayəti var idi. Hələ bu üzə çıxandı, ha? Hələ üzə çıxmayan o generalı zadı öldürdülər, Şəmkinin korpus komandirinin zadı. Kim harda öldürülübsə, hamısı, hələ Çingiz Məmmədova qədər hamısını bunu, Çingiz Mustafayevə qədər hamısını bunu üstə qoyacaqlar. Hələ bəlkə də qoyublar, bəlkə də qoyublar. Bütün Heydər Əliyevin cinayətini bunu üstə qoyacaqlar. Görəsən İlham Əliyev getə-getdə bu boyda törətdiyi cinayətləri kimin üstünə qoyacaq? Xanlar Vəliyevin? Xanlar Vəliyevi qaralayıblar, deyəsən Zakir Qaral oradan Xanlar Vəliyevin üstünə qoyacaqlar. Biraz da Zakir Əsənov, dili də gödək də, Azərbaycan dilini bilmir, indiki müdafiə naziri. Bir arvadı erməni, anası erməni. Bildirib ki, araşdırmalardan sonra işə hüquqi qiymət veriləcək. Sitak da gedir, araşdırma da aparılır. Ona görə ondan sonra yalnız bilinəcək və hüquqi qiymət verilir. Hacı Məmmədov və... Yaxşı, istintak getdi, araşdırma getdi. Bən oldu? 6 il keçdi, 6 il. Hanı bə nəticə? Nə oldu bə? Ha? 26 nəfər 2005-ci ilin martında sonradan ləğv edilən milli təhsil. Dəyələn vətələn, dəyələn. Nə oldu bə? Üstündən neçə il keçir? Bilməm, 6 il keçibdir. Neçə il keçir? Bə nə oldu araşdırma? Hamısına belə deyirlər. Araşdırma gedir, həll olunacaq. Prezident nəzarətində 10 illər keçir, heç nə araşdırırlar, heç nə ortaya çıxır. Neysə. Dəyələn vətənlərim, dəyəli soydaşlarım. Deməli,
Neyin? Yok, yarısı duruyor. Burada deməli. DSK Müdafiə Nazirliyindən böyükdür. DSK Müdafiə Nazirliyindən böyükdür. Baxaq burada buna bax hələ bir. Buna öyle. Neyse bunun başını bırak şuraya. Burada maska takar neyini buradan. Günleri Alman çöle koy. Gör ne gözü tok millet. Bak Tüm. koymuş çöle. Ha, geçen şey. Koymuş koyup 6 doladı kardeşim. Bir şey dakika değerli vatandaşlarım. Ben eğitim de yapmışsam. Ha, çeçe indi. Ha, dostlarım, ben deyirəm nətər eləyə. Ben deyirəm gəlin. Ukrayna'dan görək nə xəbər var. Qısa da olsa. Türk kardeşimizin kosmosa uçması yaxşı haldır. Buna sevinmək ve desteklemek. Ama bu birinci deyil. Bu yedinci, altıncı, yedinci Türk'dür hala resmi olarak. Demek ki COVID'a karşı yeni peyvendler yine yok. plaster olacak. Microsoft'un kurucusu peyvendler dünyasında bir sıçrayış elan elədi. Bill Gates deyir. Artık nesel sokulacak plaster. Neyse, Sankt Peterburg'da pilotsuz təyyarlar Rusiyanı darmadağın edir. 1250 kilometre dərinliyinə giribdir pilotsuz təyyarlar Rusiyanın değerli vətənlərin, değerli soydaşlarım. Deməli, məmur balaları misal olarak bir hadisəni deyirəm. Mənim babalarımdan bir qaçaq olubdu. Bir dəfə bir kənddə zülm verən bir ailəni gecəliklə öldürür. 40 günlük bir uşağa qıymır, öldürmür. O uşaq bir az böyüyür və o kəndə qan udurmağa başlayır. Ondan sonra hamı mənim babamın goruna söyür ki, bu uşağı niyə öldürmədin? Həmin o uşağın törəmələri yenə xalqa qan udurur. Və bəli, bu həqiqi olan bir şeydir, bizim dostumuz yazıbdır. Dəyərli soydaşlar, gəlin belə edək. Çox uzatmayaq, 2500'den çox izleyicimiz var YouTube'da. YouTube ordusundan gedirik TikTok'a. 19-28'de, 20-21-22-28'de Avro-Azərbaycanda, çox güman ki 22-28'de. Saatın tamamında 23:00'da TikTok'da olacağıq və fırtınalı zəlzələli söhbətlərlə canlı yayımız olacaq. Hər kəsi ölümünə dəstək vermək üçün orada gözləyirəm. Ora savaş meydanına dönür sanki. Mən özüm də nə qədər istəyirəm belə şov xarakterli nəsə aparım efiri. Bir balaca gülər üzlü aparma. Sanki bir savaş meydanına dönür həqiqətən. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Sağ olun, var olun. O xəbərlərimin bəzilərində ixtisar elədim ki, TikTok'da çatdıraram. Ərçivana hücum olsun, yetim sabir olsun. Başqa-başqa məsələlər var ki, onu orada çatdıracağım. Neyse. Neyse, sağ olun, salamat kalın. Yarım saat sonra TikTok'ta hamın səhvəmi bilir, görüşürük orada. Sağ olun.